Salam, hər vaxtınız xeyirli olsun. Deməli, hamıya söz verilməsi, hamı öz məntiqi... Hal-hazırda taksi şoförləri etiraza qalxıb qiymətin çox ucuz olduğundan. Deməli, uçmağımızın məqsədi insanların 8 saatdan artıq taksi fəaliyyəti ilə məşğul olmasına etiraz olaraq, bizim istismarımıza son olaraq buradan biz burada 50 nəfər yığışmışıq, amma taksi sürücüsü Bakıda 40 minə yaxın taksi sürücüsü var. Orta hesabla, rəsmi və qeyri-rəsmi Bakıda 40 min taksi sürücüsü var. Biz təxmini 50-55 nəfər yığışmışıq ki, pandemiya qaydalarına riayət edək. Deməli, burada yığışmamızın məqsədi odur ki, buradan səslənirik ilk öncə Cənab Prezident Ali Baş Komandan İlham Əliyevə, Nazirlər Kabineti, Nazirlər Kabinetinə və Baş Nazir Əli Əsədov cənablarına. Nazirlər Kabinetinin təqdim etdiyi müxtəlif maddələrə əsasən biz, belə deyim, taksi fəaliyyəti ilə məşğuluq qeyri-rəsmi və rəsmi olaraq, qeyri-rəsmi işləməyimizin də öz müxtəlif səbəbləri var gəlir baxımından. Bunun bir çox arqumentləri var. Biz istəyirik ki, taksi fəaliyyəti ilə məşğul olan hər bir insan dövlət tərəfindən pensiyonlu fond açılsın, hansı ki taksi şirkətləri bunu ödəməlidir. Taksi faizlərinin qiymətləri birbaşa düşməlidir. Biz belə deyim, 5 kilometr yola 80 qəpiyə gedirik, avtobusdan ucuz. Biz tələb eləyirik ki, taksi şirkətləri qiymətləri qaldırsın. Nəzərə alsaq ki, ölkədə hər şey bahalaşıb, sosial problemlər daha çoxalıb, kommunaldan tutmuş iqtisadi vəziyyətə qədər, yəni qida məhsullarına kimi qalxıb. Yanacaq 60-70 qəpik olanda getdiyimiz məsafə belə deyim, 5 kilometri 1.60 yazırdısa, İndi gedirik 5 kilometri, misal üçün 7 kilometri 1.60 qəpiyə. Bizim tələbimiz odur ki, qiymətlər qalxsın, hər şey qalxıb. Biz istismara son qoymaq istəyirik. Biz təyin olunmuş müxtəlif vaxtda, misal üçün 8, ən çoxu 10 saat işləməklə bizə qazanc zəmanəti verilməlidir. Məsələn, 10 saat işləyəcəksən 1 saat fasilə və ya 9 saat işləyib 1 saat fasilə, sən məsrəflərini çıxdığın zaman sən filan qədər qazan zəmanəti verməlidirlər. Ancaq bugün ölkədə o qədər taksi fəaliyyətinə məşğul olan aqregatorlar var ki, onların hesabına biz bugünkü gündə taksi fəaliyyətinə məşğul olub ailələrimizi dolandıra bilmirik. Bunun da ən başında səbəbi Bakı Nəqliyyat Agentliyinin taksi fəaliyyəti ilə məşğul olan aqregatorları düzgün nəzarət etməməsidir. Qəzaların çoxluğu, ictimai nəqliyyatın mükəmməl olmamasının ən başlıca səbəbi taksi qiymətlərinin ucuz olmasıdır. Və biz bu günləri buna etiraz olaraq yüngül bir toplaşma etmişik öz aramızda ki, lazımı strukturlar bizim müraciətimizə lazımı cavab versinlər. Reaksiya görə, nəticə görə və biz istismara son qoyaq. Mən nümunə olaraq bildirmək istəyirəm ki, misal üçün deyirəm, mən Hövsan qəsəbəsindən 20 yanvara 6 manat taksi qiyməti yazır, əsasən Bolt, Uber və Maxim şirkətləri. O 6 manatdan yanacağım var, amma əsasən xərclərim var, yağım var, sənin öz dolanışığın var və s. və əlaxı. Və hər bir taksi sürücüsü yəqin ki, sözümə dəstək olar ki, heç olmasa evə 40 manat pul aparmaq üçün biz ən minimum 14-16 saat taksi fəaliyyəti ilə məşğul olmalıyıq. Və bu bizim yorğunluğumuza səbəb olur, bu bizim, belə deyim, aktiv taksi sürməyimizə mane olur. Dərhal reaksiya verə bilmirik hər hansısa bir hadisəyə, hər hansısa bir hadisənin qarşısını ala bilmirik deyə. Bugünkü gündə qəzalar taksi üzərində daha çoxdur. Və biz bunun qarşısını almaq üçün bura toplaşmışıq və buradan taksi şirkətlərinə, Cənab Prezident İlham Əliyevə, Cənab Başnazir Əli Əsədova, Bakı Nəqliyyat Agentliyinin rəhbərliyinə səslənirik ki, bizim səsimizə səs verin və bununla bağlı bir tədbirlər görün.
Deməli burada arenda. Səhvət olmasa burada danışın ki, hamı görünsün. İlk öncə sizi təqdim edirəm. Ruslan Məhrəmov, mən də taksi sürücüsüyəm. Bu məsələ ilə əlaqədar bir istima fəal kimi bu məsələləri çalışıram, aktuallığını saxlayım. Bugünkü gün bütün taksi sürücüləri qiymət ucuzluğundan əziyyət çəkir. Bunu da transmilli şirkətlər, yəni ki, ölkədə heç bir qaydalara əməl eləmir və arendatorların özləri də həmçinin. Burada birbaş əmək məcəlləsinin 89-cu maddəsi bir insanın işləmə gün saati 8 saat, həftəlik 1 saatdır. Birbaş buna riayət olunmur şirkətlər tərəfindən, transmilli şirkətlər tərəfindən və arendator tərəfindən buna birbaş, belə deyək də, riayət olunmur. Daha sonra Nazirlər Kabinetinin 2019-cu il 4 mart 73 nömrəli qərarı var. Taksi və avtobus qaydaları. Orada taksi qaydaları hansı formada olmalıdır və taksinin qiyməti ya ayı 92 markalı benzinin 70 qəpiyində orada reallığı əks etdirən taksi qiymətləri göstərilir. Onlara riayət olunmur və həmçinin də Nazirlər Kabinetinin 2009-cu il 17 sentyabr deməli yük daşıma və sərnişin daşıma qaydaları var. Bilavasitə onunla da heç bir halda heç bir şirkət tərəfindən riayət olunmur. Birbaşa burada taksi sürücülərinin istismarından söhbət gedir. Yəni buna da heç bir şirkət belə deyək də ötəri yanaşır. Çünki bugünkü gün atırlar məsələni bazar tənzimləməsinin üstünə qiymətləri, amma burada bir məsələ var ki, insan əməyini bazar tənzimləmir. Çünki elə olduğu halda minimum əməyi müəyyənləşməzdir. Buraxardılar insanları da minimum bazar tənzimləyərdir. Ona qalsa 2 aydan onda adam vuraq, adam çox ucuz qiymətə gəlib işləsinlər. Yəni bundan heç bir halda riayət olunmur. Daha sonra da buradan Əhməd bəy dediyi kimi ölkə başçısı cənab prezidentimizə, çünki nəyə görə cənab prezidentimizə? Ümumiyyətlə sorarımız yoxdur ona görə. Sosial problemlərlə əlaqədar adiyyatlı qurumlar heç bir addım atmır. Biz sosial problemlərin həllinin yolunu yalnız cənab prezidentin tapşırıq əsasında həyata keçirildiyini, yəni ki, düşünürük və ona görə cənab prezidentimizə, ölkə başçısına, Ali Baş Komandanına müraciət edərək bildirir ki, bu şirkətlərin, transmilli şirkətlərin ölkə vətəndaşlarını istismar eləməyinə göstəriş versin ki, yəni ki, bu istismara bir son qoyulsun. Çünki biri Estonya proqramı, biri Uber-in, belə deyək də... Biri Amerika, biri Estonya. Yox, üzr istəyirəm. Erməninin maliyyələşdirdiyi sərmayə qoydu və ən yüksək faiz götürdüyü bir şirkətlərin ölkədə gəlib bizim öz ölkəmizin vətəndaşları, Azərbaycan Respublikasının vətəndaşlarını istismar eləməyinə, təbii ki, bu qədər sürücü yığılıb burada, heç bir halda razı deyil. Bu hələ gördüyünüzün 1%-dir. 1%-dir. 40 min sürücü var, taksi sürücü. Və təbii ki, çox sürücü gəlmək istəyirdi. Biz bildirdik ki, pandemiya ilə əlaqədar çox yığışmaq olmaz. Qismən, yəni ki, çalışdıq ki, az adam yığışsın. Amma burada olan bütün sürücülərin... Bacardığımız qədər sayı azaldıq. Sayı azaldıq. Bütün sürücülərin hamısının bir məqsədi var ki, bu istismara son qoyulsun. Taksi qiyməti ekspertlər tərəfindən hesablanmış, əsaslandırılmış qiymətlər tətbiq olunsun. Bəli, taksidən istifadə edən ölkə vətəndaşlarıdır təbii ki. Onlar da istəyir ki, ucuz qiymətdən yararlansın. Təbii ki, istimai nəqliyyatı... İctimai nəqliyyatın əl çatmamazlığından insanlar alternativ olaraq avtobus və metro qiymətinə uyğun olan bugünkü şirkətlərin tətbiq elədiyi qiymətlərə, yəni ki, taksidən istifadə edirlər. Halbuki, bunun bütün taksi sürücüləri də hər kəs kimi şəxsi imtiyazları var. Necə ki, suyun pulu 50 qəpikdən 1 manata qalxdı, qazın pulu 10 qəpikdən 12 qəpik oldu və digər ərzaq məhsullarının qiyməti qalxıbsa, bundan taksi sürücüləri də istifadə edir və ondan da əlavə ən başlıca maşının detallarını, maşının amortizasiya xərcləri var. Yəni ki, heç bir şirkət tərəfindən bunlar nəzərə alınmır. Yalnız bir-birindən rəqabətə girərək, dempinq yolu ilə, bazara ələ almaqla, burada intisarçılıq etməklə, intisar qaydalarına zid hərəkətlər var. Biz də adiyyatı qurumları, İqtisadiyyat Nazirliyi yanında Vergi Xidmətinə, Bakı Nəqliyyat Agentliyi, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi, region üzrə də Dövlət Avtomobil Nəqliyyat Xidmətinə müraciət edə bilirik ki, bildiririk ki, bu məsələlərə stop qoyulsun. Çünki bu şirkətlərin, transmilli şirkətlərin bugünkü gün formalaşdırdığı məsələ sürücülər arasında aqressiya yaratmaq, əsəb gərginliyi yaratmaq və onları da müştərilərə ötürməklə ümumi bir prizmada yanaşsa bir aqressiya formalaşdırırlar. Bu qədər məlumdur. Bizi izləyən dinləyici deyir ki, taksi baha olsa, vətəndaşlar minməyəcək. Onda bəs ondan olur. Mən cavab verim ona. Həmin o dinləyiciyə cavab vermək istəyirəm ki, taksi baha olsa, bugünkü gündə dövlət tərəfdardır ki, ictimai nəqliyyat mükəmməl olsun. Biz isə tərəfdarıyıq ki, hər yoldan keçən taksidən istifadə etməsin. Kimin işi var, kimin gücü var, kim harasa tələsir, gəlsin minsin. 1 manat 60 qəpili yola 7 kilometr yol gelsə, maşını yüklə doldururlar. Biz onun əleyhinəyik.
4 nəfər minir, şirkətlər 1 manat 60 qəpik və ya 2 manat 20 qəpik yol pulu sayır, onun 50%-ni endirim eləyir. Gəlib baxır sanki. Həmdir, biz biri öz dəyərində olur. Dəyərində olur. Bir dənə cavab verim, üzr istəyirəm. Hər kəsin taksidən istifadə eləməyə hüququ var, haqqı var. Amma bugünkü gün ölkədə öz zəhmətini dəyərli düzgün qiymətləndirməyən bir insanın hansısa bir şirkətdə falan sayıdır, onun günahkarı taksi sürücüsüdür. Bugün biz taksi sürücüsü olaraq öz haqqımızı tələb edirik. Həmin insanlar da öz sahəsində əmək haqqının az olmasından onun istismarına yol açan hansısa şirkətin belə deyək də dəyərini, zəhmətinin dəyərini düzgün qiymətləndirilmirsə onun günahkarı biz deyilik. Və avtobus metro var. 30 qəpik verib qalan pul bugünkü gün taksiyə verdiyiniz puldan da yəni ki, deyə də artıq pulumuz çıxmayacaq, cibimizdə qalacaq və ölkədən transmilli şirkətlərin, yəni ki, ölkə dövriyyəsində olan pulların xaricə çıxması da burada belə deyə də öz rolunu əks etdirir. Çünki o pullar hamısı ölkədə dövrələsə, təbii ki, insanların da müəyyən qədər rifahına, müəyyən qədər də olsa təsirini göstərir. Deməli, onları istəmir. Eldarov Elşad Tarif oğlu. Deməli, burada ölkədə Ruslan bəy qeyd etdiyi kimi ölkədən çıxarılan pullar, elektron ticarət belə bir anlayış var. Deməli, elektron ticarət tutaq ki, AliExpress-dən və yaxud Trendyol-dan nəsə bir mal alanda, o malın deməli gəlməsini gözləyirsən və onun kargoda vergisini ödəyib, gömrük rüsumunu ödəyib malı bu götürürsən. Amma burada nə baş verir? Hal-hazırda xarici rezidentlər tərəfindən burada deməli aparılan belə deyib xarici mafiya tərəfindən aparılan işlər, yəni burdan ölkədən böyük miqdarda bizdə olan informasiyaya görə ayda deməli 1 milyon dollara yaxın pul ölkədən çıxır. Rəsmdən gedir söhbət, indi çox çıxır, az çıxır, onu vergi orqanları şey edə bilər, araşdıra bilərlər. Deməli nə qədər sürücü işləyir Boltda və Uberdə və gündəlik qoyulan balansı, yəni işləmək üçün qoyulan vəsaiti elektron ticarət formasında, yəni PayPoint-dən sonra bu milyon aparatlarından yükləyirlər. O gedir onların xarici ölkədə yerləşən bank hesablarına və nə baş verir? Nə baş verir? Bu pul ölkədən çıxır, bütün vergidən yayılmış formasında. Ölkədən çıxır və bura pul əvəzində mal geri qayıtmır. Pul ancaq çıxır burdan. Biz vergi ödəyiciləri kimi deməli biz burada işləyirik, xarici investisiya yola deməsən. Dollar ajiotajı yaranır. Dollar ajiotajı. Ayda neçə milyon dollar pul çıxardılar. Dollar ajiotajı yaranır. Dolların qalxmasına səbəb olur bunlar hamısı. Ölkədən milli valyuta ilə dollar alırlar bunlar. Ölkədən valyuta çıxardılar bunlar. Xarici şirkətlər Uberdir, Boltdur, Maximdir. Bu üç dənə şirkət ölkədən dollar çıxardılar. Rədd olsun. Uber, Bolt, bir də Maxim. Bu üç dənə şirkətdir. Deməli, səbirli ol, qardaşım. Biz burada durmuşuq, bunlar hamısı işıqlandırılır. Deməli, burada nə baş verir? Burada deməli, ölkə büdcəsinin hesabına, Bakı Nəqliyyat Agentliyinə, ayrılan vəsait hesabına, bir maşın, qırmızı London taksisi, 120 min dollara, alınmış maşını, yəni 120 min dolları manata çevirsən, bu arada 210 min manat pul eləyir. Bu 210 min manata alınmış maşının sürücüsü bu Boltda da qeydiyyatdadır, Uberdə də qeydiyyatdadır. Bütün yeri dediyimiz dırnaq arası taksi aqregatorlarda da qeydiyyatdadırlar və burada nə baş verir? Ölkə, belə deyək, dövlət büdcəsinin rəsmi və qeyri-rəsmi talanmasıdır. Burada nədir? Yəni, qırmızı London taksinə qoyulan qiymətə yox, Boltun, Uberin və digər taksi aqregatorlarının qoyduğu qiymətə onlar maşınların istismar edirlər. İkinci ildə o maşınlar gəlib Bakıya. Üstündə reklamlar da var. Uberin reklamı. Var, var. İndi məsələ nədir? İkinci ildir. Maşının da istismar müddəti taksidə 5 ildir. 5 ildən sonra o maşınlar istismardan çıxmalıdır. Necə 2016-cı ildə London taksiləri ölkəyə gətirildi. Və nə oldu o maşınlar? O maşınların 70%-ı zibilxanada, Binəqədi yolunda zibilxanada. Dövlət malının istismarıdır burada. Burada taksi... Vergidən yayınma var burada.
ilk növbədə. Vergilər Nazirliyi audit keçirməlidir bütün şirkətlərdə. Bütün şirkətlərdə qeydiyyatdan keçmiş maşınlar, bütün şirkətlərdə qeydiyyatdan keçmiş maşınlar qeydiyyata alınmalıdır. Maşınların deməli bu bir deməli konsepsiya üçün təkliflər paketinin şifahi olaraq mən Ruslan Abdunla bir yerdə deməli biz təkliflər paketinin şifahi surətdə onlara vermişdik. Keçən il iyun ayıydı, iyul ayıydı. İyul ayında vermişdik. Deməli Vüsal Kərimliyində ondan xəbəri var. Sonra deməli o vaxtı Hikmət Babayev idi. Bu nə qədər yoldur? Bilirsiniz nə qədərdi? Bilirsiniz nə qədərdi? Bu 2016-nın London taksiləridir. İndi bunlar Fokla işləyənlər. Bu qədərin mətbuat yolundadır. İcazə olar danışım qardaş. Buyurun. Ha. Deməli konsepsiya hazırlanmalıdır. Konsepsiya üzərindən bütün işlər hüquqi formada öz yolunu yolunu tapmalıdır. Yəni taksi sürücüsünə sənin stajın minimum 7 ildən aşağı olmamalıdır. Sonra sənin narkoloji dispanserdən arayışın olmalıdır. Polis idarəsindən arayışın olmalıdır. Ki qanunu yolla, bəli. Və nə baş verməlidir? Hər bir taksi sürücüsünün vəyni olmalıdır. Hər bir taksi sürücüsü asanlaşmış vergi ödəyicisidir. Yəni ayda 18 manat dövlət vergisidir. 62 manat dövlət sosial müdafiə fondunun puludur. 10 manat sığorta haqqıdır. Bunu hər bir taksi sürücüsü ödəməlidir və biz bunun tərəfdarıyıq. Burada yığılanlar bunun tərəfdarıdır ki, sabahlarım qıraqdan gəlib qara bazar deyilən taksi sürücüləri fəaliyyət göstərməsin. Burada onlar mən əlavə edeyim. Deməli qardaşın dediyinin üstünə demək istəyirəm ki, bu gün taksi sürücülərinin eyni zamanda dövlətin aldığı avtomobilləri və bizim şəxsi mülklərimiz istismarı olunmasının ən başa səbəbi bu xarici şirkətlərin bir-birindən rəqabət aparmasıdır. Biri 10 qəpik aşağı salır, biri 20 qəpik və axırda gəlirik, biz çıxırıq istismara. Deməli, bizim təklifimiz nədir? Biz vergi də vermək istəyirik, fərqlənmə nişanı da almaq istəyirik, dövlətin tələb etdiyi nədirsə onu etmək istəyirik. Ancaq bugünkü gündə biz dövlətə vergi və pensiyonu verə bilmirik. Niyə? Çünki 28 kilometrə 6 manat, 7 manat yazan bir şirkətdən biz qazanc əldə edə bilmirik ki. Niyə qaldan nə qədər qazanırsınız? Təxmini belə deyək də, əgər 28 kilometr, proqramın təqdim etdiyi 28 kilometr, amma biz naviqatorla gedəndə bu 32-35-ə də qalxa bilir. Bəli. 28, bəli, bəli, bir dəqiq, bir dəqiq. Deməli, biz müraciət edirik taksi şirkətlərinə ki, biz 35 gedirik, ancaq ki, siz 28 kimi təqdim edirik. Sizə deyib, biz hava ilə ölçürük. Deyirəm, axı, mən hava ilə getmirəm. Axı, mən hava ilə getməyə yerlə gedirəm, bunun tıxacı var, bunun mənim özümün riskim var, müştərinin riski var və s. İndi bugün biz yığışmamızda məqsəd odur ki, taksi şirkətləri, qiymətləri Nazirlər Kabinetinin təqdim etdiyi qiymətlərlə təmzimləsin, 73 sayılı qərarda təmzimləsin. Bizdən, belə deyim, fərqlənmə tələb etsin. Taqqa biz fərqlənmə, indi bəziləri var ki, düzəlsin, sonra tələb etsin, bəli. Fərqlənməni tələb etsin, vergini tələb etsin. Amma bugünkü gündə heç kəs bizdən bunu heç nə tələb edə bilməz. Çünki biz, məcazi mənada desək, şordan da ucuz işləyirik. Taksi qiyməti şordan ucuzdur. 2 manat 50 qəpik şordur, taksi 1 manat 60 qəpikdir. Deməli... İstəyirəm Mahir Əliyev. Problem zaten bununla bitmir. Problem nədir? Əlinə 18 yaşına çatmış hər bir Azərbaycan vətəndaşı əlinə sürücülük vəsiqəsini alan kimi bir dənə yapışır aqregatorun yaxasından 450 manat maaşa 16 saat dayanmalı bu insanlar yəni belə deyir də qul kimi işləlidir. Nəticə etibarilə nəticə nədir? Yuxusuzluq. Narkomaniya baş alıb gedir həddindən artıq. Artıq bu şirkətlərin təsiri altında xidmət göstərən sürücülərin əksəriyyəti batı istifadəçisidir. Yəni bərbad gündədir vəziyyət. İkinci növbədə ölkədə tıxacların birbaşa səbəbkarı bu qədər ölkəyə gəlinən ucuzlaşmasıdır. Ki, yəni tıxacın səbəbkarı birbaşa budur. Qəzaların sayı həddindən artıb, günü-gündən artıb. O müştərilərin nə günahı var? Hansı təhlükəsizlikdən danışmaq olar belə göstərilən xidmətlərlə? Heç bir təhlükəsizlikdən danışmaq olmaz.
Geçen sefer dəfələrlə şahidi olmuşuq. Müştəri avtomobildə sürücü yuxusuz körpüdən düşür aşağı. Və qəza nəticəsində də xəsarət alan həm o sürücü, həm də o müştəri olur. Və nəticə itibarilə yenə də deyirəm, səbəbkarı bunların həmin bu çağrı mərkəzləri, ucuz çağrı mərkəzləridir ki, və bu bazarı belənsi biabırçı vəziyyətə qoyur. Nəticə itibarilə də yeri gələndə bu qədər burada taksi sürücüsü var, heç kim ailəsinə pul apara bilmir. Çünki bunun səbəbkarı birbaşa o sahibkarlardır ki, bu ucuz çağrı mərkəzlərinə dəstək verir. Yəni maşını alır qoşur şirkətə, 18 yaşına çatmış, bəli. 18 yaşına çatmış bir sürücünü otuzdurur, qeyri peşəkar sürücünü. Ən aşağısı Nazirlər Kabinetinin 73 sayılı qərarında göstərdiyi kimi 5 il yəni səriştəsi olmalıdır. Minimum stajı olmalıdır. Və nəticə etibarilə yenə deyirəm, qeyri peşəkar sürücülərin törətdiyi bu qəzaların nəticəsində sonda yəni problem yaranan ancaq bu müştərilərdir. Təkcə qəzalar bir-birinə yanaşılır, amma bu da başqa bir məqamlar da var. Ölkənin gələcəyinə təsir edəcək, bu da ölkənin gələcəyinə təsir edəcək məqamlar da var. O məqamlar nədir? Təsəvvür edin, bir insan əgər 16-17 saat işləyirlərsə, çox əsrlər olsun ki, indi çoxları gənclərdir, nə sürücülükdə anlayışları var, nə bir şey, hələ bunun fərqində deyirlər. Bunlar necə? 4 yıl. Bunlar necə özlərinə vaxt sərf edə bilməyən insanlar necə özündən sonra öz övladına tərbiyə verə biləcək? Bir insanlar ki 16-17 saat işləyir və özünə vaxt sərf edə bilmir, ailəsinə vaxt sərf edə bilmir və cəmiyyətdə agresiv insanlar yaratılmaqdadır. Biz burada yığışıb Nazirə Kabinetinə müraciət edirik. Nazirə Kabineti sabahların bütün sürücülərin üstünə düşəcək qayla. Niyə? Sən Nazirə Kabineti, Bolsun şirkəti çıxsın, cavab versin. Sedan maşına 4 nəfərə icazə yoxdur. Amma Bolt şirkətinin proqramına diqqət edin. 4 sərnişinlik. Bunu Bolta etiraz edə bilmirsən. Etiraz edən sürücünü blok edir. Bu 4 sərnişin, bu 4 sərnişin. Yox, bu 4 sərnişin. Gedirsən 5 olur, 6 olur. Deyirsən onu götür. Bəs biz yol sürəndə qayı saxlayır ki, 3 nəfərdən artıq olmaz. Niyə? Sabah siz indi, biz burada yığışdırıq qardaşlar. Sabah bu qardaşların hamısı problem yaşayacaq şəhərdə. Birinci gündür yol patrol xidməti düşəcək bütün taksilərin üstünə. Fərqlənmə, xeyri ola sürücünün üstünə düşürsən. Sən bu boz şirkətinə nə vaxt dedin ki, gəl dövlətə vergini dür. Bu boz şirkəti çıxsın, bir dənə Nazirə Kabinetinin hansısa bir əmrini yerinə yetirdiyini sübut eləsin. Rəhbəri naim deyil, naim çıx cəmaat xalqın içində, sosial şəbəkədə, iPhone-da yox. Çıx denə ki, qardaş, mən filan qərarı yerinə, heç dilini əməl eləmir. Ancaq Azərbaycanda çıx cəmaatın qabağına, cəmaatın bədbaxtını yıqo naim. Qardaş, sakitlər riayət edir birincisi, belə olmaz. Yəni bizim haqqımız qorunmasa, yəni gələcəkdə başqa şeylər olacaq. Eləcə də bax, mən burada bir nümunə gətirmək istəyirəm, Maksim şirkətidir, baxın. 4 dənə, birinci ünvanla, Cəfər Xəndanla 3 dənə ünvanı aparmalısın. Bir dəqiqə qardaş. Bunu siz özünüz üçün yazın. Mehdi Hüseyin küçəsindən, Semaşqaya, orada Mehdi Hüseyin küçəsindən. 17 kilometr hava ilə ölçən məsafəsidir. Plus müştəriyə qədər 2 kilometr, 19 kilometrə verir 5 manat 40 qəpik. 5 manat 40 qəpik sənin amortizasiya xərcin, yanacağın, faizin və özünə qalmağın. Burada komissiyonun da çıxar. Komissiyonu çıxsa 1 manat 20 qəpik komissiyonu gedir. 5 manat 40 qəpik. 40 qəpikdən. 4 manat 20 qəpik qalır. 4 manat, baxın. 4 manat 58 qəpik qalır komissiyonun çıxsaq. Bu 17 kilometrə heç olmasa Priusdan saymayaq, minimum 1 manat 50 qəpik gələcək. Eyni zamanda amortizasiya xərcini. Bu belə Boltda daha çoxdur. Qarışdır, yəni ən sonda 17 kilometrə, hava ilə ölçən 17 kilometrə bizə maksimum qalar 1 manat. İnsanlar da bugünkü gündə ailəsinə 1 kilo ət almaq üçün bir gündə gərək 14 saat işləsin ki, 1 kilo ət alsın. Baxın, bunu da göstərim. Baxın. Baxın, 29 qəpikdən ünvan göstərilmi? Bu ola bilər 50 kilometrə 10 manat, ola bilər 5 kilometrə 80 qəpik. Yəni, baxın nümunə mən göstərim, sən skrin eləmişsən. Yəni, fakt burada bizdə bir çox belə problemlər var.
Biz deməli nə etmək istədik? Biz taksi sürücülərinin istimai birliyini rəsmi olaraq qurmaq istədik. Bununla əlaqədar Ədliyyə Nazirliyinə yazılı bütün belə deyək də nizamnamə falan hamısı hazırlandı, göndərildi. İki dəfə geri qayıtdı. Birinci dəfə deməli problem var idi. Aradan qaldırdıq, göndərdik yenidən. Amma ikinci dəfə heç bir problem olmadan Ədliyyə Nazirliyinin İctimai Birliklərlə Əlaqədar Qurumu bizim əsassız olaraq taksi sürücülərinin İctimai Birliyinin qurulmasına belə deyək də, loğru dildə bir maniyə yaratdı. İmkan vermədi ki, biz sürücülər İctimai Birliyi quraq və o İctimai Birliyi üzərindən bu şirkətlərə, yəni ki, narazımızı, etirazımızı bildirək və burada tək Bolt, Uber, Maxim, Omega məsələsi deyil. Bütün şirkətlərdə eyni vəziyyətdir. Bütün şirkətlər bir-birindən qiymət rəqabətinə girdiyindən burada sürücülər əziyyət çəkir. Yəni ki, o şirkət belədir, bu şirkət belədir, fərqi yoxdur. Bizim heç bir şirkətlə, heç bir şəxsi qərəzliyimiz yoxdur. Bizim ümumi bir tələbimiz var ki, qiymətlər əsaslandırılmış 73 nömrəli qərarda reallıq əks etdirən qiymət olsun, faizlər aşağı salınsın, çünki biz bilirik şirkətin faizi nə qədərdir, minimum nə qədər olmalıdır, maksimum nə qədər olmalıdır. Biz bunu tələb edirik. Biz şəxsən tək 2 şirkət, 3 şirkətin üzərindən narazımızı bildirmirik. Bütün şirkətlərdən narazılıyıq. Amma ki, ən əsas 3-4 şirkət var ki, o şirkətlər dempinq təklif edir. Onlardan biri Uberdir, biri Boltdur, ondan əvvəllər də Maxim, Omega idi. Yəni bu şirkətlər, xarici şirkətlər olduğuna görə, ən başlıca da ölkədən küllü miqdarın, bayaq da dedim, küllü miqdarda pulun ölkə xaricindən çıxmasına şərait yaradırlar. Ya onlar vergini hansı formada ödəyir, necə ödəyir, onlar təbii ki, bizim sahəmiz deyil. Tam dəqiqliyinə, təfərrüatına deyə bilmək. Bəli, hesabat verə bilər. Ona görə bütün şirkətlər bilavasitə verilən qərarlara əməl etməlidir. Dövlətin qaydalarına, qərarlarına riayət eləməlidir. Bizim tələbimiz budur. Biz artıq, belə deyək də, sağ boğaza dirənib, artıq biz bilmirik nə deyək. Bugünkü gündə mən şəxsən indi boynuma da alıram. Mənim üçün bəlkə 30 min, 40 min sürücü var. Biz heç birimiz vergi vermirik. Verən də 1-2 nəfər verə bilər. Burada vergi verən var, Acəm abi. Heç kim vergi vermir. Hamımız vergidən qayılırıq. Bunun yayılmağının səbəbi taksi şirkətlərinin qiymətinin aşağı olmaması gəlir yoxdur. Nə fərqlənməyi veririk, nə böyünə veririk. Çıxırıq, işləyirik. Babeləncik vəziyyətdə biz istəyirik ki, vergi verək. Mən istəyirəm ki, mən vergi verəm dövlətə, sabah mən pensiya ala biləm. Mənim bu qiymətlə yox, bu qiymətlə mən vergi verə bilmərəm. Yəni ki, mən sabahları banka gedib pul götürmək istəyirəm. Bax, mənə deyir ki, sən heç yerdə işləmirsən. Sənə vergin yoxdur, sən heç bir yerə pul ödəmirsən, mən sənə pul verə bilmərəm. Bax, mən müştəriyəm. Sifariş vermişəm və mən kartdan ödəməli oluram. Və bir neçə dəfə belə bir şeylə rastlaşmışam. Mənə zəng olunur, qulaq asınlar, lütfən. Faizin çox olması. O deyir, bir dəqiqə icazə verir, sualım. Sürücülər atqaz edir, onu deməli. Bir dəqiqə icazə verir. Deməli, imtina edirlər ki, yox, mən kartdan getmirəm. Və mən də sual verirəm ki, nəyə görə? Siz vergi vermişsiniz. Yox, vergi vermək üçün. Yox, bir dəqiqə yanımda mən açıqlayıram. Əgər siz deyirsiniz ki, mən vergi vermirəm, amma əksəriyyəti elə olur ki, deyir ki, onsuz da mən kartdan ödənilir, problem yoxdur. Əksər, necə olur onda? Sizin yarınız, yarı sürücü, bir dəqiqə icazə verin. Yarı sürücü necə olur? Vergi verir, yarı sürücü yola. Gəl, mən izah eləyim bunu sizə. Mən izah eləyim. Deyək ki, 50 kilometr yol gelsən, taksi sürücüsü sənə 14 manat hesablayır. O 14 manatdan əgər nəqd şəkildə müştəri ödəsə, 20% tutur. Amma kartdan ödəniləndə 20% plus vergini tutur 18% və plus müştəridən 18% tutur, ƏDV-ni tutur. Yəni bu 50 kilometrə yolu biz gəlib yanacaq zadı çıxsa, faizi çıxsa, bizə 14 manatdan yox, gəlib çıxır 6 manata. Sizdə bununla bağlı bildiriş gəlir? Bəli, bizə bildirilir ki, hətta biz balansımıza o kartla ödənilən pul, deyək ki, 5 manatdırsa, balansımıza oturur 3 manat. Biz bunu görə bilirik sistemdə. Amma nəqd ödəniləndə avtomatik balansımızdan 1 manat silinir. Biz ona görə kartla ödənişlərə bugünkü gündə etiraz edirik.
kartla ödənilməsinin hər hansısa bir bizim balansımıza oturmaqla bağlı problem yoxdur. Amma var, bir balansımıza oturmaq problem yoxdur. Bəli. Başqa şirkətlərin hesabı oturur. Neçə şirkətin hesabı olur? Bir saniyə gözləyin, mən deyim. Bax, kartım var. Bir saniyə, bir saniyə gözləyin. Kartımı görürsünüz? Kartım var. Böyünə bağlı da var, belə də var. Siz əyləşin, mənim kartıma ödəyin. Bu bir. İkincisi, sifariş verilir. Şəxsən, məsələn, bol şirkət. Sifariş verir. Sürücü getdiyi yeri bilmir. Sizə qədər gəlir. Və sürücü bilmir. Sürücünün cibində pul olmaya bilər. Çünki o sırası sizdən mənim kartıma köçmür. Bot köçürtmür. O necə köçürdür? Səni blok edərsə, tələb edərsən ki, pulumu geri qaytar, qaytarar. Amma bot kart gedişlərini vermir. Hamımız da gündəliyə işləyirik. Əgər taksi sürücüsü bir dəfə güya bir dəfədir, amma vermir. Yalan şeydir. Almısan? Almısan? Yox, alan desin ki, bir dəqiqə göz. Yox. Almısan? Yox. Bir saniyə bağışlayın. Alan adam gəlsin bura. Deyirlər ki, bir dəqiqə. Onun da bir şərti var ki, deyir. Çəkin də bunu, səs gücünə gəlir. Şərti var ki, deyir ki, 20 manat olsa kartınızı köçürür. Almısan sən? Xeyr. Bəs onlara nəsər deyirsən ki? Onları şərtini deyirəm mən. Qoydan danışırlar. Şərt boş şeydir. Yox, yox, yox. 20 manat olsa kartınıza köçürürlər. Heç qoymurlar onda 20 manat olmaz. 5 manat, nə bilmə, balansından nə təsirindən heç onda bilirsən. Qardaş, balansımı yoxla. Mənə bir dəqiqə, bir dəqiqə, bir dəqiqə bağışlayın da. Burada elə bir sürücü var ki, botdan karta pul otursun. Onda hələ danışma. O şərt yalandır. Yox, yox. Mənim pulum olub. Bot deyib ki, 6-cı gün balansından silinəcək. Bir həftədən sonra bir də yazmışam, deyib, bazar gün, deyib, büyür silinəcək sabah. Oturmur. Bot, pulu otursun. İndi bir dəqiqə qulansın, baxın. Yox, bir dəqiqə. Yox, yox, qardaş. Yox, yox, bir dəqiqə xahiş edirəm, baxın. Əhməd, bir dəqiqə qulansın. Baxın, hə. Gəlin. Bot göstərir. Əgər hər yerdə olduğu kimi. Bir dəqiqə. Bu şirkətlərin... Bir dəqiqə mən çəkə bilmirəm. Qardaş, mən çəkiliş eləyə bilmirəm. Bir-birinizi eşləyəm. Sosial şəbəkə istifadəsi. Sosial şəbəkə istifadəsi. Əgər... Xanım, siz sualınıza cavab mən deyirəm. Bu şirkətlərin, bax, müştəri və sürücü arasında yaratdığı aqressiya budur. Mən mediyadan da çox narazıyam. Bəzi medialar xəbər portallarında süjetləri hazırlayırlar. Sadəcə anlayışı olmayan insanlardan nələrsə soruşurlar, cavablayırlar. Veriliş xəbər xəttində bir süjet hazırlayırlar, verirlər. Hansı ki, jurnalist araşdırmalıdır. Bax, sizin sualınıza cavab budur. Əgər sizin kartınızdan çıxan vəsait həmin al sürücünün kartla daxil olarsa, İnanın sürücü sizə heç bir yəni narazılıq eləməz. Bunun cavabı budur. Amma bu xarici şirkətlər olduğuna görə bu vəsait ölkə büdcəsinə aid, heç ölkə büdcəsinə belə getmir. Xaricə gedir. Bunların datası xaricdə yerləşir və ona görə də vətəndaşlardan əlavə 18% pul tutulur və sürücüyə verilən vədlər, hansı ki o vədlər yerinə yetirilmir heç, ondan da əgər olarsa 5% tutulur. Problem bundadır. Mən əlavə eləmək. Bəli, 21-ci əsr, bir kart da verilməz, buyurun. Taksi şoförü 5 kilometre 2 manat. 62 manat. Ne kadar yazsa size bir sürücü şimdi serp edin. Minimum. Minimum ilkin sipariş. Minimum. Belə deyim, 3 kilometre 5 kilometre kadar 3 manat tələb edirik. Minimum. 5 kilometreden artıq Nazirlər Kabinetinin təqdim etdiyi belə deyim, qiymətlərlə. Mən bir nümunə gətirmək istəyirəm. Əlimdə bir telefon var, Uber şirkətinin bizə yazdığı bir SMS-dir. Deməli, 22 kilometr yola 5 manat hesablayır. Müştəri yazıb ki, sürücü şirkətə yazır ki, nəyə görə belə eləyirsən? Şirkətin cavab verdiyi, suala cavab verdiyi şey baxın. Qiymətlər artsa, avtomobil sifariş etmək istəyən şəxslərin sayı azalacaq. Onlar ictimai nəqliyyatdan istifadə edəcək və ya piyada gedəcəklər. Gediş sayı azaldığı üçün qazancınız da az olacaq. Şirkətin bizə verdiyi 22 kilometr yola 5 manat qiymətdir. Hansı ki, o 5 manatdan
22 kilometre değil ha, 30 kilometre. Biz havayla onlar ölçüler. 5 Mart'tan bize yani 5 çok fazla şey var. Buraya yığışmağın sebebi. Belirttiğiniz kararına esasen. Ben 22 kilometre ne kadar olmalı tahmini? Ben de 73 kararla 20 kilometre mesafe. Olmalı 10 kilometre 8, o da 5 manat. Artsa demeli 13 manat pul eləməli. 13 manat olmalıdır ama bu yanacağın ay yanacağın 70 kapiyi vaxtında müəyyənləşmiş qiymətdir o. Reallığı əks etdirən qiymətdir və London taksiləri bugünkü gün 73 nömrəli qərardakı göstərilən qiymətə uyğun qiymət tətbiq edilir. Nəzərə də alsaq ki, London taksiləri Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin nəzdindədir. Onlar öz başına qiymət tətbiq eləməyə ixtiyarları yoxdur. 73 nömrəli qərardakı qiymətə uyğun qiymət tətbiq edilir. 8 bəndidir və baxın, sosial şəbəkədə taksi ilə əlaqədar problemləri səsləndirən iki nəfər də var. Gəlin bura. Elxan, Orxan. Bunlar da bu məsələ ilə əlaqədar. Telefondan kimindir? Əhməd verməyəm. Mən telefonu təqdim edeyim. Adım Orxandır. Adım Orxandır. Taksi Baku YouTube kanalı var. 12 min təxminə izləyici var. Mən problemləri həmişə səsləndirəndə həmişə çağırıram ki, alternativ yol təklif olunmalıdır. Yəni alternativ yol nə deməkdir? Hansısa bir yerli taksi aplikasiyası təqdim olunmalıdır. Ondan sonra da sürücülər yerli şirkətə dəstək olmalıdır və həmin o yerli şirkəti də biz sürücülər də dəstək olmalıyıq. Və həmin o yerli şirkət bizə qulaq asmalıdır. Necə ki bizim problemimiz olanda biz onlara müraciət eləməliyik. Həmin o yerli şirkət də sahibkarı da misal üçün azərbaycanlıdırsa biz ona yaxınlaşırıq ki bu qiymət bizə qane eləmir, misal üçün deyirəm faizləri aşağı elə, o bizim sözümüzə qulaq asırsa biz də həmin şirkətlə əməkdaşlıq edirik. Bilirsiniz, mənim şəxsi fikrimdir, baykot deməklə alternativ yol, əgər biz taksi sürücülərinə, daha üzr istəyirəm, sərnişinlərə təklif eləyə bilmiriksə, bunun axırı, mənim fikrimcə, bir balaca zəif nəticə göstərəcək. Amma bizim konkret olaraq, deyirik ki, qardaşlar, bu xarici şirkətdir, bu yerli şirkətdir. Biz bunu əgər dəstəkləyiriksə, qardaş, gəlin bir yerdə işləyək, sürücülər də öz sözlərini deyə bilsinlər, sərnişinlər də deyirik ki, ay sərnişin, bu bizim yerli şirkət olduğuna görə biz 20% yox, 7% ödəyirik, 10% ödəyirik. Belə deyək də, özəl şirkətlər oldu Azərbaycanda. Yerli aplikasiyalar və onlar da sonradan iflaza uğradı. O səbəb nədir? Digər şirkətlərin ucuz qiymət təqdim etməsi və Azərbaycanlının yaratdığı şirkətlərin xarici şirkətlərin qiymət strategiyasına uyğun olaraq rəqabət apara bilməməsidir. Sonunda belə yığışmağızın səbəbi və müraciətiniz kimədir? Sonunda burada Bakı Nəqliyyat Agentliyi, cənab İlham Əliyev Ali Baş Komandanımıza və Baş Nazir Əli Əsədova, Vergilər Nazirliyi bu bizim müraciətlərimizdə iştirakı ola biləcək hər bir quruma səslənirik ki, bizim müraciət, biz burada 50 nəfər yığışmışıq, biz 40 min nəfərik, çox 40 min nəfər demirəm, 5 min nəfər, 2 gün ən böyük magistralları bağlasaq, katastrof olar. Və bunun qarşısını heç kəs ala bilməz. Heç kəs. Ona görə müraciət edirəm ki, bizim səsimizə ən yaxın zamanda səs versinlər. Biz burada müraciət edirik deyə sabahçısı gündə bizə qərar verməsinlər ki, ƏDV ödə, vergi ödə, filan şey al, xeyr. Bizim tələbimiz odur ki, biz sosial müdafiə fondundan tutmuş vergilərə kimi ödəmək istəyirik. Bunun qarşılığında bizim qane etdiyimiz qiymətlər təqdim etsinlər. Və gündə bir dənə şirkət açılır. Və gündə bir şirkət açılmaz. Bu şirkətdə... Çəkin bunu. Baxın, üzr istəyirəm. Gündə bir dənə şirkət açılır. Sayılır qərarda var. Qanışırsan şirkət açılır. Bunlar görüncə aliyyətlər. Bunlar görüncə aliyyətlər. Bunlar hazırda taksi şoförlərinin etirazı qiymətlərin çox ucuz olmağındandır. Evlərinə çörə yapara bilməməklərindəndir. Məsələn, deyirəm, qərarlar var, qulaq, mənə deyir ki, sıralı sözcəyəm. Deyir ki, siz onu mənə deyə bilməzsiniz. Yəni ki, belə sıçın onun sözünə, sadiyyəli qurumlar da şey istəyəməzsiniz. Və, sonda oynadır.